Bismillah görülən işin bərəkətidir, mayasıdır. Ayrı-ayrı xalqların bərabər yaşadığı məmləkət Azərbaycan. Müxtəlif dini görüşlərə malik iman sahibləri. Fərqli ibadətlər, fərqli dualar. Dua və ibadət insanın mənəvi qidasıdır. Amma niyyət eyni, torpaq eyni. Udilərin tarixi vətəni də Azərbaycandır. Bugün Udilər öz milli ənənəni saxlayıblar. Başqa xalqın nümayəndələri birgə yaşayır. Birgə yaşayış bir modeldir. Səfər eyni, zəfər eyni. Biz, Yahudilər, dünyanın ən tolerant və multikultural ölkəsində yaşamağımızla fəxr edirik. Quranda qeyd olunur ki, siz məni çağırın, mən də cavab verim. Yaradanın adı ilə sənədli televiziya filmi 30 aprel 16:15-də.